Ümid varam ki, inşallah Quba Divadoğlu azad olacaq. Həqiqətən biz onu azadlıqda görmək istəyirik. O buna layiqdir, orada olmağa hak eləmir. Günahsız yerə, heç bir suçu olmaya hal-hazırda oradadır. İnşallah onu azadlıqda görəcəyik. Hamımız bir yerdə. Biz onun üçün gəlmişik. Bugünkü məhkəmədə bu qərar qəbul olunmasa çox güman edirəm, inşallah bugün azadlığa çıxar. Ancaq bugünkü məhkəmədə azadlığa çıxmasa belə növbəti proseslərdə azad olunacaq. Yəni ki, uzun müddət qalmayacaq. Həm Avropanın, Amerikanın da Azərbaycana qarşı yəni bu məsələyə görə təzyiqlər var. Hətta sanksiyanın olmaq ehtimalı da var. Bu riskləri mən elə gəlir gözə almazlar, onu azadlığa buraxacaqlar. Azad olacaq Quba Divadoğlu inşallah. Əlövsə Sadıqlı, hüquq müdafiəsi, ADR idarə heyətinin üzvü. Ümumiyyətlə, mən Azərbaycan hakimiyyətində məhkəmələrdən heç nə gözləmirəm. Heç nə gözləməkdə ümumiyyətlə heç elə bir şərait yoxdur, inam yoxdur. Azərbaycanda, qızım, Azərbaycanda məhkəmə yoxdur. Məhkəmə adına bir dənə kriminal bir orqan, kriminallaşmış bir orqan var. Bu məhkəmə ədalət deməkdir. Hər yerdə məhkəmə deyəndə, inkişaf eləmiş ölkələrdə, ümumiyyətlə normal ölkələrdə məhkəmə deyəndə həmişə ədalət yada düşür ki, orada bu elə bir orqandır ki, orada ədalət bərpa olmur. Amma Azərbaycanda elə deyil. Azərbaycanda məhkəmənin ancaq binası var, adı var. Adı var, özü yoxdur. Məhkəmə bir yuxarı orqanların, təşkilatlarının, icra hakimiyyətinin tapşırıqlarını, sifarişlərini yerinə yetirən bir notarial orqandır. Kriminallaşmış bir orqandır. Ümumiyyətlə, bu Əliyevlər rejimi elə bir vəziyyət yaradıb ki, bütün orqanlar hamısı kriminallaşıb. Bütün dövlət adına olan orqanlar hamısı kriminallaşıb. Dövlətin özünü kriminallaşdırıblar. Ümumiyyətlə, danışmağa bir şey yoxdur. Heç bir, nə deyək ki, məhkəmədən, heç nə gözləmirəm. Məsələn, çox adi, çox elementar məsələləri, problemləri həll eləmək istəyində deyirlər və eləmirlər. Məhkəmə mən təxris almağın xahiş etməsinə baxmayaraq və özünün iştirakını, digər vəkillərin iştirakını təmin olmasını xahiş etsəm də, çünki digər vəkil həmkarlarım başqa prosesləri vardı, iştirak eləyə bilmirdi. Təəssüf ki, vəsadətimi rədd elədi və şikayəti təmin eləmədi. Onu da əsaslandırdı ki, Cinayət Prosesual Məcəlləsinin 449-cu maddəsinə əsasən yuxarı prokurorluq orqanlarına müstəntiqin hərəkətinə şikayət verə bilərsiniz. Siz özünüz ümumiyyətlə son günlərdə Qubad bəylə görüşə bilmirsinizmi? Yəni məhkəmələr olub, mən bir gün görüşməyi planlaşdırırdım. Yəni biz vəkillər arasında bölgə aparmışıq və hər gün gedib. Son vaxtlar yalnız axırıncı dəfə məhkəmədə görmüşəm. Ona görə bu həftə ərzində görüşmədim. Yəqin ki, gələn həftə birinci gün, ayın 11-i sentyabr tarixində görüşəcək. Ailəsi ilə mütəmadi olaraq telefon əlaqəsi saxlaya bilirmi? Telefon danışıqına icazə verib. Bəs neçə dəfə görüşə bilib? Yəni, həftədə normal şəkildə? Bir dəfə də ailə üzvlərinin şu arxasından görüş. Amma həm də mən başımı alıram ki, siyasi konfiqurasiyanı dəyişmək.